Dəyərli dostlar, hörmətli izləyicilər, bir-birindən gözəl bir neçə evimiz var burada qiymətlər. Çox idealdır yerləşmə, ondan da idealdır təmir, keyfiyyət isə hər birindən idealdır. Evin birinci və ikinci mərtəbəsi monolit betonlu. Bütün evlərdə ikinci mərtəbənin yekunda beton kəmər atılıb, paket kupçalı evlər görürsünüz, sağı ilə solu ilə ara məsafəsi gözlənilib, hərəkət etmək rahatlıqla mümkündür. Bu evin alt hissəsi, evin qeyd etdiyim kimi birinci və ikinci mərtəbəsi monolit betonlu, geniş həyətyanı sahə var. Bir həyətə bir 4 maşın daxil ola bilər. Qaz, su, işıq fasiləsizdir, mərkəz kanalizasiya var. Evin daxilinə tanış eləyim sizi. Birinci mərtəbə bütünlüklə istipol. Hazırda çəkib sizlərə təqdim etdiyim evin qiyməti 120 min manatdır, ancaq burada qiymətlər 110 min manatdan başlayır və hər birindən endirim olacaq. Yerləşmə yeri barədə məlumat verim. Masazıra girişdə əsas yoldan sağda yuxarıda hündür rütubətsiz əla bir ərazidə yerləşir. Metroya gedən 569 nömrəli marşrut yolun 100 metrliyindədir, qapısının ağzına kimi asfaltdır. Bura evin zal hissəsi. Bura mətbəx sahəsi, dəyərli dostlar. Bura sanuzel, pilləkənin alt hissəsində kollektor sistemi və əlavə əşyalarınızı yığa bilərsiniz. Bir-birindən gözəl evlərdir. Mən sizə biri nümunə üçün çəkib göstərirəm. Və qiymətlər də çox əla qiymətdəndir. 110 min manatdan başlayır qiymətlər. Və endirim olunacaq. Hər bir alıcıya reallıq olanda endirim olunacaq. Sənədlər paket qutusadır. Keyfiyyəti barədə mən sizə məlumat verdim. Yerləşmə yeri barədə məlumat verdim. Və indi siz nəzərə alın ki, bu qiymətə, bu keyfiyyətə, bu ərazidə hansı ev var daha əlavə olaraq. Burada belə bir otaq. Son olaraq da buranı göstərməyib. Hündür rütubətsiz əla bir ərazidə, tam yaşayışlı olan bir ərazidə yerləşir. Ərazinin yerləşməsinə baxın, dəyərli dostlar. Böyük evlər, hündür ərazi. Qarşıdakı mənzərədə panorama Duz Gölü. Bu da bütün mənzərə. Bu evin qiyməti, hazırda çəkib təqdim etdiyim evin qiyməti 120 min manatdır. Bunun yanındakı misal üçün 112 min manatda həyətyan sahənin fərqinə görə, dəyərli dostlar, baxın o göy darvaza görürsünüz. Onun həyəti çox böyük olduğuna görə o 128 mindir. Bu qeyd etdiyim bu boyda həyəti olan 110 minə var burada, başqaları da var. Gəlib yerindəcə hər biri ilə baxıb tanış ola bilərsiniz. Paket kupçalı evlərdə qazın, suyun, işığın, mərkəz kanalizasiyasının fəaliyyət göstərdiyi bir ərazidir. Alıcılara endirim olunacaq. İstənilən notariat kontorunda, asan xidmət mərkəzinə alqı-satqı etmək olar. Mənimlə əlaqə saxlamağı unutmayın. Fürsətdən yararlanın. Nömrəm 077 744 36 33. Sağ olun, hələlik.